Hal-hazırda appendisial xidməti müalicə müəssisəsinin qarşısındayam. Prezident aparatının bir harca bir saatdan çox olar prezident aparatının yanında oldum. Məqsədim isə rəsmi müraciətlərimə heç bir cavab verilmədiyinə görə məqsədim səsimi çatdırmaq, etiraz etməkdir. Prezident aparatından sonra gəldim müalicə müəssisəsinə. Bilirsiniz ki, Əfqan Sadıqov hal-hazırda bax bu gördüyünüz müalicə müəssisəsindədir. Tələb etdim, görüşdüm, onu gördüm şüşə arxasından. Yəni hər kəs onun vəziyyətini bilir, yəni. Görməsəniz də onu mən dəfələrlə paylaşmışam. Dəfələrlə paylaşmışam onun durumu haqqında. Özüm gördükdən sonra çox vaxtı paylaşım eləmişəm və vəziyyətinin necə ağır olduğunu demişəm. Hal-hazırda Əfqan ölüm ayağındadır. Bax, indi özüm onu getdim, gördüm. Yəni, hər günü gündən də geriləyir. Yəni, arxaya gedir. Hər günü gündən. Təzyiqi çox aşağıdır. Əlləri sudurqa keçirdir, yığılır. Qanından analiz götürə bilmirlər. Beyninə qan yaxşı işləmir. Müqavimətini itirir, yıxılır. Yaddaş pozğunluğu var. Yəni, Əfqanın vəziyyəti o qədər ağırdı ki, onu bu vəziyyətdə burada qoyub, o haqsızlıq və ədalətsizliklə üz-üzə qoyublar və adam ölüm acılığına başlayıbdı. Və çox maraqlıdır ki, müraciət etdiyim heç bir orqan reaksiya vermir. Hələ Ədliyyə Nazirliyi özü belə indiyənə kimi heç bir rəsmi açıqlama verməyib. Verib, amma doğru açıqlama verməyib deyə bizdə acılıq edən yoxdur. Amma adam burada hal-hazırda ölür. Adam hal-hazırda, Əfqan Sadıqov hal-hazırda müalicə müəssisəsində ölür. Vəziyyəti çox ağırdır. Yəni, mən, baxın, prezident aparatının yanında bugün ikinci dəfədir ki, oldum. Və bu orqanların heç birindən nə heç kəs məni qəbul etmədi, nə mənim rəsmi müraciətlərimə cavab vermədilər və sanki Əfqanın ölməyini gözləyirlər. Adam qanunsuz olaraq sifarişlə həbs olunubdur. Məhkəmələr istintaq doğru aparılmayıbdı. Məhkəmə sifarişlə hökum oxuyubdu və hal-hazırda Əfqan ölüm ayağındadır. Vəziyyəti də çox ağırdır. Bu çəkilişlərim, bu müraciətlərim elə-belə deyil. Və mən hər dəfəsində müraciət edirəm ki, Əfqan ölür. Yəni, insanın ölümünü gözləyirlər. Bakı Apellyasiya Məhkəməsi işi Sumqayıta göndərdi. Sumqayıt Məhkəməsində hələ hakim kimdir biz bilmirik. Hakim kimdir? Nə vaxtda təyin olunub, biz hakimi hələ tapa bilmirik ki, Əfqanın prosesində kim baxacaqdır. Amma yenə biz bilmirik, o məhkəmə ədalətli qərar verəcək, yoxsa ədalətsiz qərar verəcək, biz bunu da bilmirik. Amma mən bir onu bilirəm və bir onu görürəm ki, hal-hazırda Əfqan burada ölür, vəziyyəti çox ağırdır və adam mənə deyir ki, özü dediyin deyirəm, sən hər şeyə hazır ol. Mənim üçün çox ağır deyə bunları danışmaq və demək. Mənim üçün çox ağırdır bunları danışmaq, demək. Amma mən bilirəm ki, mən bunu etməliyəm və edirəm də. Yəni, bunlar Əfqanı orada, içərdə öldürürlər. Yəni, bunların heç mi vicdanı yoxdur, günahsız bir insanı necə öldürmək olar? Heç bir günahı olmayan. Yəni, bu sifarişi verənlər, mən bilirəm onların olsa vicdanı yoxdur və onlar rahat korrupsiya əməllərində məşğul olmaq üçün Əfqanı aradan götürməliydi. Bunu hər kəs bilir. Amma onların etdiyi bu qanunsuzluğu araşdıran bir orqan yoxdur mu? Hüquq mühafizə orqanları hara baxır? Dövlət təhlükəsizlik xidməti hara baxır? Ölkə rəhbəri hara baxır ki, bu cür məmurlar insanları ölümə məhkum edib qanunsuzluğa əl atırlar? Əfqan hər an həyatını itirə bilər. Bütün müraciətlərim isə birbaşa olaraq ölkə rəhbərinədir. Heç kimə yox, birbaşa olaraq ölkə rəhbərinə müraciət edirəm ki, dünənlərdə biz hər kəs sosial şəbəkələrdən də izləyirik ki, erməni əsirləri göndərildi, bu oldu, o oldu. Bəs bizim buradakı əsirlərimiz, mən əsir kimi hiss edirəm öz ölkəmdə ki, bəs bizim buradakı olan günahsız vətəndaşlarımızı nə vaxt azad edəcəksiniz? Nə vaxt onlar öz sağlamlıqlarına və azadlığına qovuşacaq? Və Əfqan tək deyil, bu cür günahsız insanlar, jurnalistlər, digər insanlar, siyasi məhbuslar çoxdur və hər birinin azadlığını tələb edirəm, təbii ki. Amma bu dönəmdə bir daha deyirəm, bizim körpə uşaqlarımız, az yaşlı uşaqlarımız, qadınlarımız ən çox travmalan, ən çox əziyyət çəkən körpələrimizdir.
90-cı illəri təkrar etməyin, Xocalı soyqırımını təkrar etməyin. Siz bir insanı göz görə-görə canlı insanı necə məhv edirsiniz? Bir ailəni necə məhv edəmək olar? Əfqan özünə görüşdünüz. Nə deyirsə Sevinç xanım? Adam, məsələn, onu deyirəm də, deyir ki, sən hər an hazır ol hər şey. Yəni, mən ölə də bilərəm də, yəni, mən bu yola çıxmışamsa ölə bilərəm. Yəni, çünki adamın heç, yəni, bu cürə o çox dözə bilməz, yəni, onun vəzisi çox ağırdır. Miradəlidir, cəsarətlidir, bu başqa. Amma adam bu cürə, ürəkdir də, yəni, bu daş deyil, dəmir deyil. Adam bu cürə neçə gün dözə bilər, yəni, onun... İnanırsınız ki, onun həyatını məhv elədi də, yəni bunlar, həyatını. Adam mənə deyir ki, mənim başıma bir şey gəlsə, sən bu ölkədə qalma, uşaqları götür, çıx get. Gör, adam buna kim mənə deyir. Mənə deyirəm ki, sənə heç nə olmayacaq. Mənim əlimdən nə gəlir, sona qədər edəcəm, müraciətimi edəcəm. Amma çox təəssüf bu ölkədə nə qadın sayan var, nə uşaq sayan var, nə müraciətə baxan var, nə insanların problemini həll edəcək bir orqan var. Müraciət etmişəm. Dəfələrlə rəsmi də, heç bir nəticəsini görməmişəm. Bir daha burdan, yəni bütün müraciətlərim ölkə rəhbərlərdir. Yəni ondan aşağı heç kimə müraciət edirəm. Əfqan Sadıqovun azadlığını tələb edirəm. Əfqan Sadıqov günahsızdır. Bütün günahsız məhbusların, tək onun yox, bütün günahsız məhbusların azadlığını tələb edirəm ki, insanlara işgəncə verməyin. Bura elə bir ki, işgəncə yuvasıdır da belə çıxır. Adam gözləyir və sayılı günləri ölümünü gözləyir. Onun ki, hər kəs öləcək. Məsələ ölməkdə deyil. Məsələ necə yaşamaqdan gedir? Yəni, insan şərəfini və ləyaqətini satarmı, alçaldarmı? Yəni, adamın biraz da vicdanı olar. Vicdan nədir? Bunlarda ümumiyyətlə yoxdur. Zaten olsaydılar, sifarişlər, hökmlər qərarsız, sifarişlər verməzdilər bu cürə. Yəni, o qədər əsəbləşirəm, bütün yəni, danışıqlarım, cümlələrin birini qoyuram, o birisinə keçirəm. Sadəcə, mən bir onu demək istəyirəm ki, bu insanların, günahsız insanların qatili olmayın, onları azadlığa buraxın.